Sabah səhər. Dünənki şəhrimiz video kimi istirəmişəm izah edeyim ki, daha anlaşdı olsun. Deməli, Əziz dostlar, gəlin işarəleyim. Şə. Zəngilan, Qubadlı. Deməli, və bizim ssenarimiz nə idi? Tutaq ki, çoxalardı, deyir, ay niyə belə, ay niyə elə. Tutaq ki, OKdır, müharibə elədik, Laçını aldıq, müharibə eləyirik, Kəlbəcəri də aldıq. Hamsını aldıq. OK, şü, hamsını almışıq. Nixan kəndi zətn alınmışdı, alınmış kimi qəbul etmək demələrəndir. Deməli, biz öləyiz. Deməli, ağ adamı da <coughs> almış kimi qəbul edirəm çünki o zona belə deyək də orada müharibənin onların bizə müqaviməti mümkün değildi artıq özlərini ətraf eləmişdilər. Gələk bu Laçın-Kəlbəcər və bu zona hansı ki çox çətindir bunları almaq özünüz də görürsüz ki Erməni sərhədinə çox yaxındır. OK, aldıq. Və buradan nə qədər qaçqın getdir Ermənistanə necə ki vaxtında bizə qaçqınlar gəldi. Nə olacaq? Dördən də hamı inanır ki, sərhəddə yerləşən Zəngilan, Qubadlı, Vaxtnı və Kəlbəcədə biz normal həyat yaşaya biləcəydik. Yəni buna hamı inanırdı. Mən sizə deyim ki, o mümkün olmayacaqdı. Çünki Ermənlər bizlə mübarizəni dayandıran deyildi və onlar artıq öz ərazilərindən bizi məcbur edib, bax belə bir dənə, əziz dostlar, neytral zona yarandığı yer yenə bu qədər şəy itirdik biz. Neytral zona yarısıdır. Yenə buradan bizim sənərlər, buradan yenə bular, yenə hər gün atmaq, yenə postlar və s. və elə xır. Görürsüz də bunu? Və biz diqqət edin, artıq Ermənistanın ərazisinə atmış oluruq. Görürsüzmü? Nə baş verir onda? Nə baş verir? Onda ruslar dəfələrlə mübarizə gedən müddət dedil ki, biz Ermənistan ərazisində mübarizə getsək, biz sizi dəstəkləyəcəyik. Biz boynumuza götürdüyümüz belə deyək, öhdətiçiləri yerinə yetirəcəyik öhdətiçiləri. Öhdəlikləri sərtizdəndir. Deməli, onda nə baş verir? O zaman Rusiya bizə üç istiqamətdən hücum açacaqlar. Xəzər dənizindən, şimaldan, Meyrmənistandan. Amma indi nə oldu? İndi ruslar burdakı balbes yığınına dedi ki, siz bizsiz burada, heç kimsiz. Bizim strateji müttəfiqimiz Azərbaycandır. Ruslar bunlara işarədir bu manqol yığınına, va burdakı manqollara. Və nə idi? Dedi ki, siz burdan havalar soyubdur, uşaqlar nəzərə alın. Kəlbəcərdən və Laçından çıxırsınız, Ağdamdan da çıxırsınız. Ondurum hamısını geri eləyə biləcəyəmmi? Doğrudan da onların qış vaxtı bu hissələrdən çıxmağını, çıxartmağını, burdakı Erməni rezervlərinin bunlara kömək eləməyi var. Burada müharibə bizim üçün də birbaşa, birbaşa çətinləşəcəydi bu hissədə. Burada demirəm, burada okey, burada bulara məhəl edəcəyik. Nəticə etibarilə biz məcbur Rusiya ilə artıq konfrontasiyaya keçdik. Və ruslar nəyinədir? Ruslar bunları zələsəcəsləşdirdilər. Siz dedilər, bu tərəfə bir dənə də güllə atmayasınızs. Siz buradan çıxaxsınız. Hələ ki bəyanat da, baxın, sülh müqaviləsi deyil. Bəyanat verirlər. Siz atmayasınız, getmək istirsiz yaşadığınız yerlərə, qaçqın olmayın da deyirlər. Xankəndi, Ağdərə, Xocavənddə gedin, yaşayın. Qalan yerlərdə siz hələ ki yaşayamayacaqsınız, ümumiyyətlə çünki yaşamamısınız heç vaxta. Şuşa şəhərinin 88-ci ildəki pir episqopuna görə 90% Azərbaycanlıdır. Siz Şuşa şəhərinə gedib yaşaya bilməyəcsiniz. Çünki Birləşmiş Millətlər Təşkilatı bu qaçğın məsələsinə baxacaq. 2011-ci ildə burada hansısa Vazgenin gedib Şuşada ev tikib yaşamağı o demək deyil ki, o qayıdacaq Şuşaya. Xeyr, elə şey yoxdur. Ona görə qardaşım bu zona, bax belə bir zonaya çevrilməsin deyə çoxları bilmir, xəritə tanımayan adamlardır. Baş beynimizə aparıblar dünən. Sən nə Zəngilanda, nə Qubadlıda, nə Laçında, nə də Kəlbəcərdə adam balası kimi yaşaya bilməyəciddi. Nəcə? Hə, hamısını Allah qutara, hə, hamını qırğın elə. Elə şey yoxdur. Bir adam bir xərtiyə baxır. Erməni qoyarsan Zəngilanda, nə bilim yol tikəsən, asan xidmət tikəsən, imkan verər əbu Laçın snayper gülləsil, snayper tüfəngi qoy bura bir dənə normal. Çıx bütün günü Laçını vurur və yaxud da Qubadlını. Orda döyüşən uşaqlar sənə deyə bilər nə qədər yaxındı o məsafələr. Başa düşürsüz? Yəni bu zona müharibədə başlayacağı ilə çevrilməyə yüngülvari neytral zona. Sən avtomatik ki, köhnə vəziyyətdə necə idi? Burada Ağdam kəndləri, burdakı bu Beyləqan zonası, bu arası necə belə yadınızdad da neytral zonaya çevrilmişdi. Hər an ki bizim uşaqlar 3 günə bizim keçdi buraları darmadağın elədi. İndi bu zona çevriləcək deyə biz ona. Burada yenə sən atırdın burdakı separatistlərə, burdakı uğraşma uğraşa Burda çıx martası Ermənlərin özlərinə yenə deyirəm nə olacaq idi? Avtomatik russiya üç istiqamətdən bizə qarşı müharibə başlayacaq idi. Ay Türkiyə bizim tərəfdə döyüşəcəkdi, ay ora bura idi məsələdir. Türklər bizə kömək eləyəcəkdi. Amma Türkiyəni yaddan çıxartmaq lazım deyil. 1-ci Qarabağ müharibəsində də kömək eləyə bilməmə səbəbi odur ki, NATO üzvüdür. NATO üzvüdür birinci növbədə Türkiyə. Amma görün Türklər buna baxmayaraq yenə bizim Belə deyə, arxamızda dayandılar ki, bizlən elə bir ciddi problem yaşamasın burdakılar. Ruslar nə deyir Ermənlərə? Deyir, durun cəhənnəm olun burdan. Bu ərazi Azərbaycanlarındır. Heç bir müxtəliyət sizə verilməyəcək. Qutardı müxtəliyət söhbəti. Gəlirsən 3 dənə şəhərdə 88-ci ildən ətə yaşamsız elə də yaşayasınız. Hələlik biz də deyir, baxacağıq ki, dava qırğın olmasın. Bir, dən belə bir dən də belə dənə belə koridordur. Bir dənə belə zənə yollardı. Burada duracağıq ki, burada problem yaranmasın. Digər bu sərhədlərdə Ermənistanla bütün sərhəd boyu Azərbaycan sərhəd qoşunları dayanacaq. Başa düşürsüz nə deməkdir o? Və bu sürməranlar 5 illik burdadır. Burada bir dənə mərkəz yaranır tutalım ki, və o mərkəzdə otur Rus da, Türk də. Biz daxili yoxdur da, harda oturur? OK, mərkəz yaranır, Rus oturacaq, Türk də oturacaq. Başa düşürsüz indi? Biz burada səhrət qoşunlarımızı qoyaq deyə Qubadlı cəmaati və bu boyda şəhid verdi Azərbaycan. Və bu cəmaatala qaitcə, nə təq qaitcə görə bura neytral zon keçirdi. Nə oldu da o boyda millət niyə qırıldı? O boyda bizim generalımız Qubadın əlində niyə rəhmətə getdi? Amma bizi indi burada bizi burada indi qardaş heçlə narahat eləmir. Bu azad elədiyimiz kəndlərə insanlar, qaçqınlar qayıda bilər. Başa düşürsüz indi siz? Yəni bu zonalara rahat qayıda biləcək cemaat, çünki burdakı tvar yığını, bağışlayın məni. Bura artıq ata bilmir, çünki atsa rus pulları mənfi eləyəcək. Olmaz, ata bilmərsiz. İmzalamısan, çıx burdan. Amma rus bunu eləməsəydi nə olacaq idi? Mən dediyim olacaq idi. Bax, burada bir dənə belə zona yaranacaq idi, taq qataraq. Biz də bulara atacağıydıq. Burda qıracıydıq cemaatdı. Sadəlikdən məcbur olacaq Xirəvanı ataq. Ola. Bu Naxçıvanı fikirləşmirsiniz siz? Yəni hal-hazırda burada bizim sərdqoşumlar yerləşdirilir, Naxçıvana yol verilir bizə. Bu bilisiz necə bir qələbədir? Turan quruldu, qardaşım. Və bu Turandır, getdi. Yəni siz bir balaca söz deyəndə bir açın xəritəyə baxın. Mən nəzərdə tuturam o adamlar ki, kimki bir balaca pessimist yanaşır qələbəmizə. Bu unikal qələbədir, unikal. 21-ci əsrdə belə bir qələbə əldə etmək, belə bir siyasət yürütmək ki, sən Rusiya bizim dostumuzdur, biz Rusiya ilə problem yoxdur. 2 milyon Azərbaycanlı Rusiyada işləyir, pul qazanır, evlərinə pul göndərir. Mən öz maşınımla getdim Rostov'a. Məni cəmi bir dəfə saxladılar yolda. Ömrümdə birinci dəfə Rusiya sərhədinə avtomobillə keçdim. O avtomobil birinci dəfə Rusiya ərazisinə girirdi. Və məni bir dəfə saxladılar. Getdim, çatdım Rostov-a, çox rahat, heç bir problemsiz. Amma Bakıdan Gəncəyə gedərdimməm, körpünün altında gizlər, qayışnədir bizə. Yol boyu yalnızən yəni, rahat gedəmiz, Gəncə quburda ordadır. Yəni əzizim, bizim Ruslarla problemimiz yoxdur. Bu burdadakı bu yolun qorunmağı, burdadakı bulara qaçqın salınmamağı, iqtisadi, humanitar problem yaranacaq idi. Bu olmasın deyə bax bunlar bura sülməranlı yerləşdirdilər ki, bu məsələlər olmasın. Bax bu məsələlər olmasın. Və bu ermənlərə də sərf eləyir. Onları da blokadadan çıxardacaqlar. Onlarda da gediş-gəliş olacaq. İndi bu xırda məsələlər var burda hansılar ki, Xankəndində necə olacaq? Bizim orada e İndi bilim əlimiz olar. Əlbəttə ki, ora Azərbaycanın ərazisidir. Və orada istənilən idarəetmə funksiyasını yerinə yetirən hansısa orqanı biz təyin edəcəyik. Sülhməramlı mərkəzdə bunlar hamısı baxılacaq. Yəni ki, əzizim, bir balaca həyəsləli olum, o 40 gündə biz elədiyimizi bir çox böyük dövlətlər edə bilmirdilər. Bilirsiz də Çeçenistan nə boydadır? Girin baxın də. Sonra da Rusiyaya baxın nə boydadır. Sonra da baxın nə qədər müddət ona lazım oldu. Çoradakı vəziyyəti sakitləşdirsin. Sonra bura baxın. Allah şəhidlərimizə rəhmət eləsin.